Neftçinin yeni baş məşqçi rəsmən açıqlandı. Neftçinin baş məşqçi vəzifəsinə Ukraynalı mütəxəssis Roman Grikarçuk təyin edilib. Klubun mətbuat xidmətinə istinadən xəbər verir ki, təcrübə mübadiləsi məqsədilə beynəlxalq tədbirdə iştirak etmək üçün Bakıda səfərdə olan mütəxəssislə anlaşma əldə olunub və 2 illik müqavilə imzalanıb. Məşqçilik fəaliyyətinə 1998-ci ildə köməkçi məşqçi kimi başlayan, 2000-ci ildən etibarən isə baş məşqçi postunu tutan mütəxəssis Latviyanın Dinaburg və Ventspils vətənində Metallur, Çernomore klublarında, Azərbaycanda Qəbələ, Qazaxıstanda Astana, Belarusiyada Şaxtyor klublarında çalışıb. Təcrübəli məşqçi Ventspilsdəki fəaliyyəti dövründə klubunu 3 dəfə Latviya çempionu, 2 dəfə Latviya kubokunun qalibi etməyi bacarıb. Latviyanın ən yaxşı məşqçisi adına layiq görülüb. Onun rəhbərliyi altında Odessanın Çornomeris klubu 2010-2011-ci illərdə Premier Ligaya çıxıb. 2012-2013 mövsümündə isə Ukrayna kubokunun finalçısı olaraq UEFA Avropa Ligasında iştirak etmək hüququ qazanır. Turnirin qrup mərhələsinə yüksəlib. Grigarçuk komandası ilə Xorvatiyanın Dinamo Zagreb, Hollandiyanın PSV Eindhoven və Bolqarıstanın Ludogorets klubları ilə apardığı mübarizələr nəticəsində ikinci yeri tutaraq daha bir uğura imza atıb və UEFA Avropa Ligasının 16-da 1 finalına vəsiqə qazanıb. Grigarçukun Qəbələdə çalışdığı 3.5 mövsümlük fəaliyyət dövrü də uğurlu hesab etmək olar. Belə ki, onun başçılığı altında klub Azərbaycan Premier Ligasının bürünc və gümüş medallarına yiyələnib. Ölkə kubokunun finalçısı olub. Eləcə də tarixində ilk dəfə UEFA Avropa Ligasının qrup mərhələsinə çıxmağı bacarıb və daha sonra bu uğuru təkrarlayıb. O həmçinin Qazaxıstan Premier Ligasının və Super Kubokunun qalibi etdiyi Astana ilə Avropa Ligasının qrup mərhələsində Manchester United üzərində qələbə qazanıb. 2020-ci ildə Belarus Şaxtyorunun sükanı arxasına keçib və qısa müddət ərzində klubu ölkə çempionatının və Super Kubokun qalibi edib. Ümid edək ki, bu uğurların davamı Neftçi komandasında gələcək. Hər halda, məncə Neftçi komandasının ən uğurlu seçimlərindən biridir. Siz nə düşünürsünüz? Bu məşqçi Neftçi komandasında uğurlu ola biləcəkmi? Roman Grigarçukun Neftçisi Qurban Qurbanovun Qarabağına qarşı çempionluq uğrunda mübarizə apara biləcəkmi? Fikirlərinizi şərhlər bölümündə yaza bilərsiniz.